Dəyərli izləncilər, mən bir daha xatırladıram ki, günün əsas xəbərlərindən biri Ermənistanın Azərbaycanla sərhədə qoşun yığılması ilə bağlı xəbərdir. Efur rejissorum həmin o videonu bir daha versin. Yeni detallar var. Onları birbirsizin nəzərinizə çatdırmaq istəyirəm. Bu görüntülər Azərbaycan bu gün Azərbaycanda ən çox müzakirə olunan görüntülərindəndir. Bəli, səhər saatlarından etibarən Telegram kanallarında Ermənistan Müdafiə Nazirliyinin Azərbaycanla sərhədə əlavə hərbiçlər cəlb etməsi ilə bağlı, demək, video, görüntülər, video fatlar yayılır. Şəxsi heyəti daşıyan hərbi maşınların sərhədə doğru hərəkət etdiyi ehtimal ol Müdafiə Nazirliyinin daha öncə yaydığı məlumata görə, oktyobr 16-sı günün ikinci yarısında Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun Daşkəsən istiqamətində yerləşən bölmələri ilə üzbəüz mövqelərə hərbi əməliyyat vasitələri ilə əlavə şəxsi heyət və 4 ədəd artilleriya qurğusu cəmləşdiriblər. Bu ə, yetərincə ə, demək müzakirə olunacaq həyecanlı xəbərlərdən biridir. Eyni zamanda mən xatırladıram ki, ə, demək bu gün təxribatları da Ermənistanın davam edib, bu, təxribatlar davam edən vaxt, eyni zamanda sərhədə, e, demə, yük maşınlarının sərhədə getməsinə əks etdirən görüntülər yayıldığı bir vaxtda, xüsusən də Ərdoğanın Azərbaycanda olduğu bir vaxtda bunu böyük mesaj kimi qiymətləndirənlər var. Və bu mesaj, dediyimiz kimi, Ermənistan tərəfindən e, həm də əzələ nümayişi kimi qiymətləndirilər Azərbaycan buna lazımi cavabı, lazımi məqamda verəcək.